Son 10 illiklərdə Azərbaycan iqtisadiyyatı 3 dəfədən çox artıb. Azərbaycan gəlir səviyyəsi ortadan yuxarı olan dövlətlər qrupuna daxil olub. Bu fikirlər Rusiya 24 telekanalında yayımlanan hakimiyyət formulu verilişində səsləndirilib. TASS İnformasiya Agentliyinin baş direktorunun birinci mavini Mikhail Qusmanın Azərbaycanın dövlət müstəqilliyinin bərpasının 30 illiyinə və Azərbaycan Prezidenti İlham Əliyevin 60 illik yubileyinə həsr olunmuş verilişdə həmçinin ölkədə davam Tamamlı demografik artımın müşahidə olunduğu, neft hasilatının artdığı bildirilir. Bugün Azərbaycan dünyada enerji təhlükəsizliyinə nail olmaqda liderlər sırasındadır. 2017-ci il sentyabrın 14-də Bakıda Azəri çıraq yataqlarının və günəşli yatağının dərin sulu hissəsinin birgə işlənməsi barədə yeni saziş imzalanıb. Bu layihəyə 36 milyard dollardan çox sərmayə qoyulub, 500 milyon ton neft çıxarılıb. Проект инвестировано свыше 36 миллиардов долларов. Добыто 500 миллионов тонн нефти. 2018-ci il mayın 29-unda Cənub Qaz Dəhlizinin mühüm hissəsi olan Trans-Anadolu Qaz Kəməri TANAP-ın rəsmi açılışı olub. Azərbaycanda təsdiqlənmiş qaz ehtiyatları 2,6 trilyon kub metrə, proqnozlaşdırılan ehtiyatlar təqribən 3 trilyon kub metrə bərabərdir, deyə müəllif qeyd edib. Bununla yanaşı, Prezident İlham Əliyev hər zaman qeyri-neft sektoruna istiqamətlənmənin əsas prioritet olduğunu bildirib. Bəli, Azərbaycan artıq şərq-qərb, şimal-cənub və şimal-qərb nəqliyyat dəhlizləri sayəsində Avrasiyanın əsas nəqliyyat və logistika mərkəzlərindən birinə çevrilmişdir. Və eyni zamanda şimal-cənub nəqliyyat dəhlizinin Azərbaycan hissəsi artıq yekun mərhələyə qədəm qoymuşdur ki, bu dəhliz də çox böyük coğrafi bir məkanı, Hindistanı, Pakistanı, İranı, Azərbaycanı, Rusiyanı və Şimalı Avropa ölkələrini birləşdirəcək bir beynəlxalq layihədir ki, bu da bir daha Azərbaycanın bu illər ərzində logistika və nəqliyyat dəhlizləri sahəsində çox əlverişli bir ölkəyə çevrilməsindən xəbər verir. Prezident Azərbaycan ərazisində bütün nəqliyyat kommunikasiya layihələrinin praktik olaraq başa çatdırıldığını, nəqliyyat logistika infrastrukturunun yaradılmasının tamamlandığını bildirib. Bugün biz daşımanı çoxaltmaq və Azərbaycanın tranzit imkanlarını artırmaq üçün tərəfdaşlarımızla, qonşularımızla işləyirik, deyə İlham Əliyev qeyd edib. Bakı-Tbilisi-Qars dəmir yolunu istifadəyə verilməsi 2017-ci ildə bildiyimiz kimi oktyabrın 30-unda artıq bu layihə istifadəyə verilibdir və eyni zamanda Trans-Avropa və Trans-Asiya dəmir yolu şəbəkələrinin birləşdirilməsi təmin edilmişdir. Nəticə itibarilə qədim İpək yolu artıq bərpa olunubdur və 2018-ci ilin may ayının 14-də Bakının Qaradağ rayonundakı Ələt qəsəbəsindəki Bakı Beynəlxalq Dəniz Ticarət Limanı kompleksində təntənəli şəkildə açılışı həyata keçirilmişdir. Bu kompleksin ümumilikdə yük aşırma qabiliyyəti 15 milyon tondur və həcm 25 milyon tona qədər artırıla bilər. Prezident Cənab İlham Əliyevin tapşırına əsasən Ələt qəsəbəsində yaradılan azad ticarət zonası 130 milyon nəfərə əhatə edən regional miqyaslı bazara xidmət edəcək və Azərbaycan iqtisadiyyatının müxtəlif sahələrinə böyük investisiyalar cəlb etmək üçün bank islahatları da aparılmaqdadır. Verilişdə vətən müharibəsi və bu müharibədə Azərbaycanın qazandığı inamlı qələbədən də söhbət açılıb. Prezident İlham Əliyev Azərbaycanın BMT, Avropa Şurası, Avropa Parlamenti, ATƏT, İslam Əməkdaşlıq Təşkilatı və digər təşkilatların qətnamələrini həyata keçirdiyini, öz ərazi bütövlüyünü, suverenliyini bərpa etdiyini bildirib. Artıq müharibə keçmişdə qalıb və Azərbaycan işğaldan azad edilmiş ərazilərində bərpa quruculuq işlərini reallaşdırır. Biz istənilən ölkələrin müharibə tarixlərindən sonraki devri nəzər salsaq, bugünə kimi dünya tarixində bu qədər nəhəng və böyük məşdablı işlər görülməmişdir. Eyni zamanda da Prezident Cənab İlham Əliyev tərəfindən işğaldan azad olunmuş ərazilərin yaşıl zona elan etməsi və burada artıq alternativ enerji istehsalının istiqamətlənmiş çox mühüm addımların atılması və eyni zamanda da əlbəttə ki, artıq burada 240 megavat
gücünde ümumilikdə yarım stansiyaların qurulmasının nəzərdə tutulması bu bir daha Azərbaycanın enerji sahəsində tam müasir və bərpa olunan enerji sistemlərinin də ölkəmizdə qurulmasını və artıq gələcəyə Azərbaycanın bu sahədə də attığı addımlardan xəbər verir. Verilişdə Azərbaycanın təşəbbüsü ilə həyata keçirilən qlobal enerji və nəqliyyat layihələrindən, ölkəmizin bütün sahələrdə dinamik inkişafından, beynəlxalq təşkilatlara xüsusilə də qoşulmama hərəkatına uğurla sədrlik edən Azərbaycanın artan nüfuzundan, koronavirus pandemiyası dövründə inkişaf etməkdə olan ölkələrə Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən yüksək qiymətləndirilən böyük humanitar yardımından da bəhs edilib.